Qaradağ rayonunda motivində külli miqdarda pul və qızıl ziynət əşyaları dayanan oğurluq faktının üstü açılıb. Cinayəti törədən 3 nəfərdən ibarət dəstə üzvləri baş verənləri polisə danışıblar. İndi biz də izləyək, agah olaq. Martın 21-də Qaradağ rayon polis idarəsinə müraciət edən zərər çəkən ona məxsus mənzildən 200 min manat, 1500 ABŞ dolları və külli miqdarda qızıl ziynət əşyalarının naməlum şəxslər tərəfindən oğurlandığını bildirib. Qaradağ rayon polis idarəsi cinayət axtarış şöbəsi əməkdaşları tərəfindən keçirilən əməliyyat tədbiri nəticəsində qeyd edilən cinayəti törətməkdə şübhəli bilinən paytaxt sakinləri Dünyamalı Gülalıyev, əvvəllər məhkum olunmuş Osman Məmmədov və Yadigar Dadaşov saxlanılaraq istintaqa təhvil veriliblər. Yataq otağında olan 200 min manat nəqd pulu, 1500 Amerika dollarını və 55 min manat dəyərində qızıl ziynət əşyalarını oğurlamışlar. Etdikləri oğurluq cinayətinə görə Yadigar Dadaşov və Osman Məmmədov Güləliyev Dünyamalı Şahbalıoğluna 30 min manat pul verəcəkdilər. Araşdırma zamanı müəyyən edilib ki, zərər çəkənin evində külli miqdarda pul və qızıl ziynət əşyalarının olması barədə məlumat əvvəlcə Dünyamalı Gülalıyevdə olub və oğurluq planı cızmağı digər şəxslərə də elə o təklif edib. Sahil qəsəbəsində belə bir adam yaşayırdı. Ged oru, onda o məndən soruşdu ki, bəs nətər onun vəziyyəti zadı. Pulu var, daim evində heç olmasa bir 100 mini, 150 mini var. O da pulu oğurlayıb, binalarını göstərmişəm Osmana. Ki, məsələn, filan binada olur. Dünyamalı ilə zəhnəşdik, görüşdük, getdim Nazlinsə, oturduq, söhbət elədik, işdən gücdən belə söhbət düşdük. Bəs ev yeri bilirəm, uzaq qohumumdur belə ilə. Uşum onun evində 100-150 minlə söhbət yoxdur. Uşum apardı, oz puldan da 30 min mənə pul çatacaq. Osmanla əvvəlcədən danışdıq, ki, beləsin, dedi, Osman dedi ki, dədəş, belə bir nakolka verib. Getdi evə baxdıq, qalxdıq ikinci mərtəbəyə. Pəncərəni açdıq, girdi evə, 200 min evdə pul var idi. Evdən pulu götürdük, bir də qızıl əşyalarını götürdük, çıxdıq, gəldik, pulu böldük. Oğurlanan pullar və qızıllar saxlanılan şəxslərdən aşkar olunaraq maddi sübut kimi götürülüb. Qeyd edilən faktla bağlı Qaradağ rayon polis idarəsinin istintaq şöbəsində cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb araşdırmalar davam etdirilir.